Vətən müharibəsində qanları, canları bahasına tarix yazan qəhrəmanlarımızı tanıtmağa davam edirik. Onların sırasında cəsur salyanlı Əli Rıza Rızayevin adı var. Döyüşlərdə topçu kimi igidlik göstərən Əli Rıza doğum günündə qəhrəmancasına şəhadətə qovuşub. Əli Rıza Rızayev 2000-ci ildə Salyan şəhərində anadan olub. Onun vətənpərvərliyi uşaq yaşlarından sezilirdi. Ailəsi deyir ki, Əli Rıza əsgər geyimini çox sevirdi. Demək olar ki, ondan xatirə qalan fotoların əksəriyyətində məhz əsgər geyimindədir. Qarabağı azad etmək bizim borcumuzdur, deyirdi qəhrəmanımız. Bu arzuyla da təhsilini yarda qoyub hərbi xidmətə yollanmışdı. Murov dağ yüksəkliyində vətənin keşiyində dayanırdı. Hərbi xidmətini başa vurmağa 3 gün qalmış vətən müharibəsinə yollanır. Murov dağ yüksəkliyinin Kəlbəcər istiqamətində topçu kimi sərras atəşləri ilə düşmən mövqelərinə sarsıdıcı zərbələr vurur. Sentyabrın 29-unda düşmənin atdığı mərmi nəticəsində şəhidlik zirvəsinə ucalır. Həmin gün Əli Rıza Rızayevin 20 yaşı tamam olurdu. 28-də zəng elədi, onda müharibə başlamışdı. Səhər, dedim, sənin ad günü də ola bilsin, zəng eləyə bilmərsən. İndidən ad günü təbrik edirlər, bir gün qabaqda. Mən heç bir cavab vermədi. Elə bir ürəyinə dammışdı, elə 29-a ad günündə. Deyirdi, gələcəm, ad günündə gəldi, ancaq fərqli şəkildə gəldi. Bayrağa püküldü, gəldi bala. Əli Rıza təbiətcə sakit olsa da qürurluydu. Yaşıdlarına həmişə mən də nə vaxtsa şəhid olacam deyirmiş. Sərras topçu idi. Düşmənin çox texnikasını, çox əraziləri məhv eləmişdi. Yəni, durmadan atırdı. Komandirləri həmişə deyirdi ki, Əli Rıza, dayanmırsan, deyir, yox, o, biz qalib gəlməliyik. İrəli getməliyik, həmişə deyirdi. Mən birinci növbədə fəxr edirəm. Mən o cürlə ürəkli qardaşım uza zirvəyə qalxdı, bütün şəhidlərimiz kimi. Əli Rıza Rızayev vətən müharibəsində göstərdiyi misilsiz şücaətə görə vətən uğrunda medalı ilə təltif olunub. Ali başkomandanımıza təşəkkür edirəm ki, bu şəhidlərin qiymət verdi. Qarabağ alınması, Azərbaycanın bütövləşməsi bütün bu şəhidlərimizin zəhməti ilə, onların sayəsində başda prezident olmaqla ordumuza güc verdi, qüvvət verdi. Əli Rıza hərbi xidmətdən qayıdandan sonra ilk olaraq atasının məzarını ziyarət edəcəkdi. O bu arzusuna çatdı. Atası ilə birgə eyni torpaqda uyumaqla. Qısa ömrünə böyük bir qəhrəmanlıq sığdırdı əsgər Əli Rıza Rızayev. Elə bir qəhrəmanlıq ki, həmişə ondan danışılacaq.